Sedai musiqi xoşdur mənimlə yar olan yerdə, xüsusən zövq alır Arif Muğammad var olan yerdə. Hörmətli tamaşaçılar, bugün mərhum xanəndəmiz, Respublikan xalq artisti, görkəmli muğam ifaçısı Hacıbaba Hüseynovun anadolmasının 85 illiyidir. Xatirə gecəsinə yığışmışıq və proqramımıza, verilişimizə də belə ad qoymuşuq. Çünki Hacıbaba müəllim həm böyük xanəndə, həm də qəzəlxan idi. Yəni öz qəzəlini muğamatı vəsf edən bir misrası ilə. Və indi siz onun bizim Azərbaycan Radiosu Qızıl Fondundan mərhum dünya şöhrətli sənətkar Vaqif Mustafazadə ilə bu xatirə lehyasını dinlədiniz. Və yəqin ki, hamı bilir, amma mən xatırlatmaq istəyərdim ki, martın 15-i Hacıbaba müəllimin ad günüdür, martın 16-sı isə Vaqif Mustafazadənin. Yəni biz televiziyada həmişə 15-i Hacıbaba müəllimi xatırlayıq, 16-sı isə Vaqif müəllimi. Yəni bu iki böyük dahi sənətkarın ad günlərində də bir yaxınlıq var. Və bu bayatı da, bəli, Hacıbaba müəllimin ifasılıq tariximizdə izi qalıb. Yəni mənəvi möhtəşəm mədəniyyət abidəmiz olan muğamlar ta yaranan gündən, bizə məlum olandan onun şöhrətini ucalara qaldırıblar. Bizim əslin əvvələrində Cabbar Qaryağdı oğlu Seyid Şünçqi, Xan Şünçqi kimi böyük xanəndələrimiz bu muğamı ucaldıblar. Dünya şöhrəti gətiriblər, ifasılıq məktəbi yaradıblar və bu sıraya Zülfü Gözəlovu əlavə eləmək istəyərdim və Zülfü məktəbinin, Zülfü sənətinin layiqli davamçılarından biri də bugün onun xatirə işığına yığışdığımız Hacıbaba Hüseynovdur. Allah Hacıbaba rəhmətə rəhmət eləsin, onun qəbri nurla dolsun və biz bura gələn Hacıbaba müəllimin ailə üzvləridir, sənət dostlarıdır, böyük alimlərimizdir, ziyalılarımızdır. Hacıbaba müəllimin tələbələri də zalda oturub, Hacıbaba müəllim böyük xanəndə idi, eyni zamanda gözəl pedagog idi, Azərbaycan ifaçılarının bir çoxu Hacıbaba müəllim yetişdirib. Hacıbaba Hüseynov, əvvəz istəyərdim, onu xatırladım ki, bizim örmətli millət vəkili, gözəl yazıcımız, filoloji elmlər doktoru Rafail Hüseynov ön sözlə çıxış eləməli idi. Yəni o Hacıbaba Şünas belə demək mümkünsə, Hacıbaba müəllim haqqında o film çəkib, bir çox tədqiqatları var. Yəni birbaşa hamımız Hacıbaba müəllim haqqında danışsaq da xatirələrimiz, yəni onun sənət məziyyətləri haqqında sözümüz olsa da birbaşa o Hacıbaba Hüseynovla bağlı adamdır. Lakin bugün xaricdə olduğuna görə indi burada çox bizim gözəl alimlərimiz, sənət dostları çıxış eləyəcəklər. Mən istəyərdim bir balaca avtobiografik detallardan qeyd edeyim ki, Hacıbaba Hüseynov 19-cu il martın 15-də Bakı şəhərində Çəmbərə kəndi adlanan bir yaşayış sahəsində hal-hazırda orada Şəhidlər xiyabanı adlanır. Orada anadan olmuşdur dənizçi ailəsində. Hacıbaba müəllim cəmi 5 illik təhsil görmüşdür. Amma gördüyünüz kimi 5 il təhsil alan Hacıbaba Hüseynov necə bir ucra zirviyə qalxmışdır və Azərbaycan ədəbiyyatını, poeziyasını, əruzu, muğamı necə gözəl bilirdi, gözəl bir böyük xanəndəlikdən əlavə Hacıbaba Hüseynovun qəzəlləri də mən eşitdiyimə görə bu yaxında çapa hazırlanır. Yəni o 5 illik təhsil alan Hacıbaba Hüseynov ata nəslinin necə deyərlər, dənizçi olmadı, dəryalarda üzmədi, amma muğam dünyasında üzdü və muğam dünyasının mən deyərdim sağlığında bir axsaqqalı kimi şöhrət qazandı. 1993-cü ildə, 11 il bundan öncə mənim yadımdadır, biz Tehrana qastrol səfərinə getmişdik. Mən bir musiqiçilərdən ibarət dəstəklə biz ora mən musiqiçilər aparmışdım. Bizim Respublikan Xalq Artisti Əlbaba Məmmədov, Xalq Artisti Canəli Əşbərov, Firuz Əliyev, bir də Munir Şərifov və Meyxana qrupu. Birinci isə qutaranda Əlbaba mənim bəlkə yadınızdadır. Orada bir Davud adlı dərzi gəldi, biz ilə öpüşüb görüşəndən sonra başladı birdən ağlamağa, biz belə qorxduq. Yəni Hacıbaba müəllimin ölümü ilə bağlı bir fakt demək istəyirəm. Dedi ki, bəs Hacıbaba Hüseynov rəhmətə gedib. Biz dedik, ola bilməz, dünən dedi, radioda deyiblər və İranın Parsabad vilayəti matəm saxlayıb konsertin ikinci səsini, yəni mən yox, o xanəndələr üçün çox çətin idi ki, onlar ağlaya-ağlaya, necə deyərlər, göz yaşları müşayiəti ilə səhnəyə çıxdılar. Hacıbaba müəllim İranda qastroldə olarkən onun maşınını əllərində qaldırıb gəzdirmişdilər. Yəni hər adama belə, o sağlığında Fransada qastrol səfərində oldu. Allah onu qismət elədi Kərbəla ziyarəti. İraqda oldu, İranda 70 gün qastrol səfərində oldu. Yəni xarici dünya dövlətləri də gəzdi.
Xalq Qayısı Fəxri adını da aldı, qəbri də Fəxri Xiyabandadır. Hacıbaba müəllimə bugün 85 yaşıdır, mənim yadımdadır 15 il bundan qabaq, Filarmoniyada onun 70 illiydi. Çox yüksək səviyyədə bir yubiley keçdi. Belə bayram sayağı, küçədə neçə min adam qalmışdı, Filarmoniyada bir 700 min nəfər ondan artıq adam tutmur. Mənə çox sevindiricidir ki, onda mən radioda işləyirdim, həmin yubileyin redaktoruydum. Cingiz Abbasov televiziya üzrə redaktoruydu. Bugün də o verilişdə bu iştirak edir, mən isə radiodur. Yəni 15 il keçsə də, Hacıbaba müəllimin bütün yubileylərində mən iştirak edirəm, bu mənə çox fəxirdir. Yəni bir redaktor kimi, ya aparıcı kimi və təşkilatçı kimi. Və bugün də bu yubileyi keçirənlərə mən öncədən təşəkkür edirəm, sonda da edəcəm. Bizim tanınmış musiqiçi Yaqub Cavadov, müğənni Qismət bu ideya ilə mənim yanıma gəldilər ki, biz Hacıbaba müəllimə yubiley keçirmək istəyirik. Mən dedim ki, Sara xanım bizim Türk dünyasının sönməz günəşi Sara qədimi o mənə zəng eləmişdir ki, Hacıbaba müəllimin bir də qızı Sədaqət xanım 70 illik yubileyini təkrar salın. Mən dedim, mən o verilişi təkrar verdirməkdənsə muğam sevərlər, Hacıbaba sevərlər, sevinər ki və onun sənət dostları ona təzədən bir xatirə gecəsi keçirsin və tələbələri. Onların təşəbbüsü ilə bizə 1001 mahnı şirkəti də kömək elədi. Və Mədəniyyət Naziri də sağ olsun, bu zalı bizə Rəşid Behbudovadın mahnı teatrını ayırdı. Beləliklə, Hacıbaba Hüseynovun 85 illik yubileyinə həsr olunmuş bu yubiley gecəsini açıq elan edirəm. Sözü vermək istəyirəm bizim dünya şöhrətli şəxsşünas alimimiz, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, və bütün şərq ölkələrinin elmlər akademiyalarının müxbir üzvü, bizim gözəl alimimiz, muğamşünasımız, ilahiyyatşünasımız Hacı Vasif Məmmədəliyev. Hörmətli məclis əhli, bugün bizim muğam sənətinin bayramıdır, mən deyərdim. Çünki bugün biz, görkəmli sənətkarımız, təkrar olunmaz xanəndəmiz, Yuva Hüseynovun anadan olmasının 85 illiyi münasibəti ilə bir təntəniyə toplaşmışıq. Hacıbaba Hüseynov bizim ustad xanəndələrimizdəndir. Çox zilxanlar mən görmüşəm ki, səsə əlində döyür. Səs var, istifadə eləyəmir o səsdə. O oynada bilmir, o Həzrəti Davud dəmiri əlində mum kimi eləyərmiş. Allah Taalanın verdiyi ona möcüzəymiş peyvəmbər. Böyük xanəndələrin də əlində o səs Həzrəti Davudun əlində olan mum kimi gerək bir şey olsun. Xanəndə səsinin yiyəsi olsun. Müğənni gerək səsin sahibi olsun. İstənilən registrdə boğazının, səsinin imkan verdiyi registrdə ondan gerək məharətdən istifadə edəmiz. Bax, bu xanəndənin böyük məharətidir. Hacıbaba Hüseynov belə sənətkar idi. Səsi əlində, səsindən, yenə də deyirəm, o qədər böyük, yüksək o səs registrinə, zil registrinə malik döyürdü. Ancaq o orta səsi ilə əvəz olunmaz bir xanəndə idi. O səslə Hacıbaba Hüseynov möcüzə yaradı muğamda. Bax, məharət budur, ustalıq budur. Çox gözəl musiqi duyumu vardı Hacıbaba. Rəhmətlik Zülfünün yolu ilə oxuyardı. Allah rəhmət eləsin. O da bizim böyük sənətkarımızdır, Zülfad Gözəlov. Bizim muğam sənətinin rəssamı olan Zülfünün yolu ilə oxuyardı o. Amma sonra nə qədər yenilik gətirdi bu ifaçılıq tərzinə. Yəni, Hacıbaba Hüseynov sadə təkrarçı olmadı. Zülfiyad Gözəlovun o ifaçılıq tərzini götürüb, ona öz əlavələrini, öz nəfəsini, öz ürəyini, öz qəlbini verdi və o inkişaf daha da yüksək zirviyə çatdı Hacıbabanın yaradıcılığında. Hacıbaba Hüseynovun bir muğam müəllimi kimi də çox böyük xidməti var. Bizim muğamlarımızın proqram üzrə öyrənilməsində nə qədər onun gözəl tələbələri, şagirdləri olub ki, bu günləri Hacıbaba Hüseynovunu, gözəl yolunu davam elətdirirlər. Deməli, Zülfü ənənəsi, Hacıbaba ənənəsi yaşayır və bundan sonra da həmin o gözəl o tələbələrin ifasında yaşayacaq. Hacıbaba həm də gözəl şair idi. Allah Taala ona vermişdi gözəl şeir təbirdə. Neçə mərsiyə melodiyasını Hacıbaba gətirib təsnif edib. Bizim mərsiyə melodiyaları ölüb gedir indi. Bilən yoxdur onları. Mən neçə evə demişəm ki, bu janrı da yaşatmaq lazımdır. Hacıbaba o janrı da yaşadırdı. Neçə bizim gözəl mərsiyə melodiyasını Hacıbaba Zabildə elə gözəl təsniflər eləyib ki,
düzeldi onu, getirip salıp güzel dokunur. Hem o Mersiye melodiyası yaşayır, hem de bizim təsnif ifasılığımız zenginleşir. Bak, Hacı Baba kimi sənətkarlar ona göre de ölmezdir. Hacı Babanın büyük sənəti Azerbaycan muğam tarihinde hemişe yaşayacak. Hacı Babanın büyük adı bizim büyük muğam sənətimizin kızıl fonduna dahil olan adlardan biridir. Ne kadar Azerbaycan muğamı var, Azerbaycan muğam ifaçılığı var, Hacı Baba Hüseynov'un adı orada özüne məxsus şərəfli yer tutacak, tutur ve Hacı Baba Hüseynov öz büyük sənətiyle, kudretli sənətiyle bu hörmətə, bu şöhrətə layiqdir. Sağ olun. Hacı Baba müəllim bütün xanəndələrimizin həm əyani müəllimiydi, həm qiyabı. Məsələn, Alim Qasımov yadınızdadırsa 70 ildə qeyd elədi ki, mən Alxan Abdullayevin tələbəsi olsam da, amma Hacı Baba müəllimin oğurlayırdım, onun öz ifadəsidir. Yəni, Hacı Baba müəllimin, belə demək təbir caizsə, zil variantı Alim Qasımovdur elə. Elə bu zabit Nəbizadəm onun sinifini qutarıb, o da onun davamçısıdır. Hacı Baba Hüseynovun tələbələrin hamısı burada zaldadır. Onun bugün ruhu şaddır. Tələbələri hamısı buradadır. İndi mən kimin üzr istəyirəm, adını bilmirəmsə, onlar məni bağışlasın. Amma kimi bilirəmsə, kimə dəstəyir. Teymur Mustafayev buradadır. Hacı Baba müəllimi tələsin. Gözəl xanəndəmiz. Qarabağ bülbülü Səxavət Məmmədov. Allah onu rəhmət eləsin. Hacı Baba müəllimin tələbəsi. Gülnisə Bayramova. Opera ve Palet Tiyatrının salisti Sabir Əliyev, buradadır tələbəsi. Respublikanın əməkdar artisti Bilal Əliyev, onun tələbəsidir. Səfər Məmmədov, buradadır tələbəsi. Sahib İbrahimov, həm də Qazaqlı təxəllüsü ilə, o da buradadır. Respublikanın xalq artisti Zahar Rüzayev, Hacı Baba müəllimin tələbəsidir. Xalq artisti Qədir Rüstəmov, o da o gün televiziyada eşitdim ki, Qədir müəllimdir ki, mən Hacı Baba müəllimin sinifində dərs almışam və burada bir Rövşən oğlan gördüm. İndi mən bir yüzlərlə adamın adını çəkmirəm, amma elə hamısı bir çoxlar Hacı Baba müəllimin məktəbinin əyabını, qiyabi tələbələri, abituriyyətləri idi. Elə burada kimi soruşsun, hamı bugün, Sara Qədimova deyim mən də, Sara xanımı alqışlayaq. Görün, Süleyman Dəmirəl bu adı verib bizim Türk dünyasının sönmez güneşi. Sara Qədimova özünü Hacı Baba müəllimə tələbə sayır. Sağ olsun. Sara Qədimova özü bir məktəbdir, amma Hacı Baba müəllimə tələbə sayır. Bir daha Sara xanım alqışlayıq, xahiş edirəm. Sözü vermək istəyirik, tələbələrindən danışdıq. Hacı Aqil Məlikova. Müşahid edirlər, Tarda Ağa Səlim Abdullayev, Kamançada bugünkü tədbirimizin zəhmətini çəkənlərdən biri bu tədbirə məsul Mir Nazim Əsədullayev. Rindilər bəzminlərik, var zövqümüz az olsa da Sanmayın əhvalımız eşqisirə nasaz olsa da Rindilər bəzminlərik, var zövqümüz az olsa da Əhli halın halını na əhlə izhar etmərik Qafili naqabiləm,
teklifi aşar etmerik. Avlemi eşkisre her bir caneni yar etmerik. Hoştur öz meşudemiz kalbinde minnaz olsa da rindiler bezminlenik. Var zövgümüz az olsa da fahridir olmuş Füzuliler bizim ecdadımız. Fahridir olmuş Füzuliler bizim ecdadımız. Alemi şehri sıra onlardır böyük ustadımız. Avlemi eşki sıra onlardır böyük ustadımız. Vezhi vardır çıkmıyor eflake tüm feryadımız. Ehli temkinik bilin vaz olsa dam rindiler bezminlenik. Var zordumuz ağız olsa da yazay Hürmetli tamaşaçılar, ben burada Səbuhu studiyasından Hacı Mübariz müəllimi gördüm. Nəzərinizə çatdırım ki, Hacı Baba müəllim dünyasını dəyişəndən sonra bu studiyonun kompakt diskini, video kasetini, yəni nifasındakı konsert, audio kasetlərini mütəmadi olaraq buraxır və sizin adınızdan və öz adımdan onlara təşəkkür edirəm ki, Hacı Baba müəllimi, çox sağ olun. Yəni Hacı Baba müəllimin irsinə qayğı göstərirlər. Onlara təşəkkür. İndi isə sözü veririk çıxış üçün Görkəmli İctimai Xadim, gözəl böyük alimimiz, akademik Ziyad Səməzadı. Talih belə gətirib ki, bax burada oturan bax bu qədər insanlar, musiqi sənətimizin ən dəyərli insanları, eləcə də bu zalda oturanlarla mən uzun illər çox yaxınlıq etmişəm. Baxmayaraq ki, mənim peşəm başqadır, iqtisadçıyam. Amma mən demək olar ki, Abşeronun, Bakının toy məclislərində harda işləməyimdən asılı olmayaraq 70-ci illərdə də, 80-ci illərdə də, 90-ci illərdə olmuşam və ona görə taleyimdən çox razıyam. Və taleyimdən çox razıyam ki, uşaqlıq illərindən mən Hacı Baba müəllimi dinləmişəm. Bu da ona bilirsiniz ki, Abşeronun yaxşı kəndlərindən biridir, burada bizim kəndimizin yaxşı evlatları da iştirak edir. Mən uşaqlıqda Hacı Babanı eşitmişəm. Mən uşaqlıqda Hacı Baba müəllimə diqqətlə qulaq asmışıq. Allah min rəhmət eləsin o toyları idarə edən Ağa Səhv Qudrət Əlioğlunu, İsa Qurbanoğlunu, burada yoldaşlar tanıyırlar hamısını, bizim qudrətimizi, həm yaşıd qudrətimizi. Bax, o yoldaşların, o insanların idarə etdiyi məclislərdə mən Hacı Babanı dinləmişəm. Mən o insanların idarə etdiyi məclislərdə bizim hörmətli sənətkarımız Əlbaba müəllimi dinləmişəm, Hacı Tələti dinləmişəm, Məmməd Bağrı dinləmişəm, çox insanları dinləmişəm. Ona görə mənim qanımda da, ailəmin də, uşaqlarımın qanında da musiqi həmişə belə, necə deyərlər, məni dəstəkləyib, məni müşahidə edib. Hacı Baba təkrarlanmaz sənətkardır. Hacı Baba Hüseynov, Seyid Əzim Şirvaninin qəbrini ziyarət edərkən, o elə bilirsən, müqəddəs bir ziyarətgaha getmişdi. Bayaq burada dedilər, bizim əruz vəznində yazan insanlarımız azalır. Həmid Araslı yoxdur, Əkrəm Cəfər yoxdur, Məmməd Ağa Sultanov yoxdur, Hacı Mail yoxdur. Ona görə mən çox arzu eləyərdim ki, bizim musiqi mədəniyyətimizin evlatları, burada Nazim müəllimi görürəm, Azəf Zeynalı musiqinin direktoru, çox arzu eləyərdim ki, biz bu barədə düşünək. Vüqara da təşəkkür eləyirəm Azərbaycan televiziyasına ki, belə bir məclisi təşkil etmişiz. İllər keçəcək, çox vaxtınızı almıram. İllər keçəcək, Azərbaycan musiqisi yaşayacaq. Çünki onun Hacı Baba müəllim kimi böyük axsaqqalı, böyük ustadı olub. Allah ona rəhmət eləsin. Sözü veririk Hacı Baba müəllimin tələbələrindən. Görkəmli ifaçımız Zabit Nəbizadiyə. Buyursun. Müşahid edilər Vamiq Məmmədəliyə və Fəxrəddin Dadaş.
sabredil. Yox var edən o varlıq, yerinə məkandır edil, qocalıb gedir xəlayiq. Özün o cavandır edil, odun hökmdar yaləyim, ona quldu padişah ləyər. Hadi hekmi dar yâle, ona kuldu padişah neyir. Ona şeyh edenler olsa, onları inandır edin. Tapılar mı bir heyalsız dana Hazreti Kudani? Tapılar mı? Tapılar mı bir heyalsız dana Hazreti Kudani? Eğer olsa lanet olsun o yüzün damandır din. Güsseler esiri, men inatavandır eydi. Men elini mürtezadan diledim, ne metrebim var. O güzel mezar olan yer nece hoş mekandır eydi. Şehi Kerbela mezarına mene kısmet etti Tanrım. Şehi Kerbela mezarın mene kısmet etti Tanrı. Ey o İmam Hüseyin billah, ey ey o İmam Hüseyin billah, başım ermağandır ey dil, aman ehman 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 aman. O güzel mezar olan yer
necə xoş məkandır edin. Şəhi Kərbəla məzarım mənə qismət etdi tanrı hacı. Sözü bizim görkəmli xanəndəmiz, xalq artisti Əlbaba müəllimə veririk. Buyurun. Talih elə gətirdi ki, mən Həcbaba müəllimdən qonşu oldum. Yəni 1964-cü ildən ta dünyasını dəyişdirincənə qədər biz qonşu olduq. Bu, mənim bir xoşbəxtliyim oldu ki, Həcbaba müəllimdən yaxın oldum. Ondan da qabaq, hələ 50-ci illərdə mən sənətə gələndə Həcbaba müəllimdən bir yerdə sənətə gəlmişim. Yəni, o bəz məndən qabağa gəlmişdi. Həmişə mən oyundan fəxr edirəm. Üzeyir bəy, böyük Üzeyir bəy, dahi Üzeyir bəy deyir ki, incəsənətçiyə təbliğatçı lazımdır. O, özü öz təbliğatçısıdır. Həcbaba haqqında nə qədənə danışsaq ki, Həcbaba belə oxuyandı, elə oxuyandı filandı, biz Həcbabanın borcunu verə bilməyəcək. Bu mümkün deyil. Onu izah eləmək çətindir. Həcbaba bir günləri bir cür oxuyurdu, sabah başqa cür. Bu müqamat özü improvizasiyadır. Görərsən, dörd dənə xananda oxutar bir yerdə bir rast dəsgahı oxuyarlar. Heç biri bir-birinə oxşamaz, amma rastdır. Xanandanın da böyüklüyü oradadır ki, o improvizasiyanı yaxşı bilsin. Həcbabada bu xüsusiyyət həddindən ziyadə çox idi. İstədiyi vaxt hansı pərdədə nə istəyirdi, bir də modülasiya deyirlər bizim dilimizdə, bu muğamdan obrusu muğama keçmək, bax bu da Həcbabada çox böyük ustalıqla deyil. Həcbabanın haqqında çox danışdılar, birisiz varsın müəllim olan yerdə mən heç doğrudan danışmaq istəmirəm. O danışandan sonra mən özümü başqa bir dünyada hiss edirəm. Ona görə də gərək Vasimdən qabaq mənə söz verirdilər. Amma Vasim müəllim hamısını aşdı dedi. Mən də özürək sözlərimi demək istəyirəm. Çünki oyla çox yaxın olmuşum. Həcbaba müəllim yaradıcı sənətkardır. Yəni yaradıcı. Məsəl üçün bir haşiyə çıxım. Mənim Güləhməd əmim xananda olub, özü də pis xananda olmayıb. Cəhbar əmim onun üçün deyilmiş ki, Güləhməd kimi mahirində oxuyan yoxdur. Belə deyilmiş. Güləhməd əmi deyir ki, bir gün Cəhbar əmdən soruşdum ki, ay Cəhbar əmi, görəsən səndən sonra bir də sənin kimi xananda gələcək? Dedi, Gülü, mən xananda deyirəm, mən yaradıcıyam. Həcbaba da yaradıcı xananda idi. İndi Həcbabanın elə təsnifləri var ki, bir saat bizim tədrisdə onlar oxunur. Yəni, tədris edirik biz onları. Həcbaba onları bəstədiyib, bəstəkar kimi. Həcbaba şair kimi də, bax, səhərdən şeirləri oxunur, bir-birindən gözəl şeirlər yazırdı. Qaldı o şeirlər hardan gəlirdi? Həcbaba özü mütaliə ilə məşğul olan adam idi. Gecə gündüz mütaliə ilə məşğul olardı və o şeirlər də onun beyninə gəlirdi, yazırdı. Onu da deyim sizə ki,
biz konşuyduk ama her gün biz görüşürdük Vahid bağında, keçmiş filarmonya bağında biz her gün görüşürdük onunla. Təzə yazan qəzəllərini, şeirlərini ilk dəfə mənə oxuyardı. Mən də qulaq asardım, bəzən iradlarımı da deyərdim, bəzən çox sağ ol deyərdim, onu öpərdim, maç eləyərdim. Həc baba belə sənətkardır. Həc babanın məktəbi var. Hansı bir xanadandan ki məktəb qalırsa, deməli o xalq üçün böyük bir iş görür. Həc baba məktəbi var. O faktdır, bu saat görünür. Bizim ən böyük xanandalarımız bu saat Həc baba məktəbindən istifadə edirlər. Mən adlarını çəkmək istəmirəm. Doğrudan istifadə edirlər. Özləri də çox böyük şöhrətləri var, böyük xalqın içində sevilirlər. Çünki niyə? Məktəb doğru məktəbdir, düzgün məktəbdir. Həc babanın məktəbi var. Həc baba 25 ildən artıq Asəf Zeynallı adına kollecdə, bu saat kollecdə Ləqabaq musiqi məktəbi deyirdilər. Orada müəllimlik edib. Həmi Həc baba xalqın içində məktəb qoymuşdu. Yəni məktəbi xalqın da içində məktəbi vardı. Eyni zamanda da məktəbimizdə bizim böyük bir müəllim idi. Mən vaxtınızı çox almaq istəmirəm, deyəsən çox aldım. Mən bir aqsaqqal müəllim kimi, mən 1962-ci ildən həmən məktəbin həmin məzunu olmuşam, həm də o məktəbdə mən dərs deyirəm. İndi də dərs deyirəm, Allah sizə can sağlığı versin. Hə, bütün bizim o kollektivimiz adından, kollecin adından, o mənim, bizim yəni gözəl sənətkarımız, böyük qəlbə malik olan Nazım müəllimin adından, Həc babaya rəhmət diləyirik. Deyirik ki, Həc baba sənəti bizim yanımızdan heç vaxt çıxmayacaq. O bizim qəlbimizdə həmişə var, olub və olacaq. Allah ona rəhmət eləsin. Zalda bizim həm estrada səhvçisində, yəni milli zəmində vəhdət oxuyan müğənnilərimiz var. Məsələn, Elxan Şirinov həm o yolu oxuyur, buradadır. Eyni zamanda bir gənc popülər müğənni var bu dəqiqə, Vasim mənim. Bu, bizim tədbirin təşkilatçılarından biridir. Həmişə eşidəndə deyildi, bu Sabir Əliyevin yolu ilə oxuyur. Bəziləri deyildi, Haz Baba Hüseynovun. Sabir Əliyev də Haz Baba müəllimin tələbəsidir. Elə onun nəvəsi sayılır, necə deyərlər. Bakının Noxanı kəndindən bir oğlan burada iştirak edir. Qismət, gənc popülər müğənni, mən onu dəvət edirəm. Yanalım, yakılalım, sürmə kimi həll olalım. Girəlim bəlkə bu tədbir ilə yarın gözünə. Naz ilə namaz, ey bütütən naz qılırsan. Naz ilə namaz, ey bütütən naz qılırsan. Qurbanın olum, Allaha da naz qılırsan. Ey, ey, dağ, can, aman, ey, dağ, ey, yar, hey, yar, hey, ey, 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 cəmalı istədim görəm, dedin ki olmaz, olmasın. Cəmalın istədim görəm, dedin ki olmaz, olmasın. Nə olar ki səndə dilbərə, bu olmaz, olmaz, olmasın ayəm ana. Bahar fəsli sən özün, bahar
sen özün, çemen çiçek bahanedir. Bütün sevenlerin gözü, ümidi gül dahanedir. Üzündü lale gülmene, cihanda gül dahanedir. Dedim, dedin ki aşıkım gerek serafraz olmasın. Ne olar ki sende dilbera, bu olmaz olmaz olmasın. Çemende bergi güldeki terin dirinci laleler. Çemende bergi güldeki terin dirinci laleler. Odur ki köylümün kuşu eder çok ahu naleler. Terehüm eyle kaşların açıp sinemde laleler. Dedi. Dedim, dedin ki aşıkım gerek serafraz olmasın. Ne olar ki sende dilbera, bu olmaz olmaz olmasın. Gazele musikiye kim ki heveskar değil. Gazele musikiye kim ki heveskar değil. Yatıp ömrüm boyu alemde o bidar değil. Ne bilir çengi defin, ne bilir çengi defin tarneyin nalesini, ne de o lehli mugamat ahiridar değil. Ecep ol şahsıdır, ecep ol şahsıdır, ruhinde gida musikidir. Ne gemi güseye, ne derde giriftar değil. Getirer soğuktu bu elli dili şak dile. Day balam. Getirer soğuktu bu elli dili şak dile. Bunu derk etmeyen ağyar da ol yar değil. Bizim ecdadımızındır bu güzel musikimiz. Bizim ecdadımızındır bu güzel musikimiz. Bunları bilmeyen elbette haberdar değil. Değiliz hacıya siz, böyledir hasiyetimiz. Koymayak meclise kim yakşı senetkar değil aya. Çok sağ olun, çok sağ olun. Çıkış için söz merhum Xanın Dəmiz Azbaba Hüseynovun en yakın dostlarından biri, onun mənəvi silahdaşı, eyni zamanda deyərdim ki sənətinin davamcısı, ama öz yolu olan görkəmli muğam ustası Hacı Tələtin. Mən 1949 ya 48-ci ildən mən yaşı mərsiyə deyirdim. Maşınla gəlirdilər, aparırlar, təmənnasızdır. İmam yolunda mərsiyə deyirdim. Bir gün belə oldu ki, yol düşdü Çəmbərə kəndinə. Cavan oğlanam, ağzım 32 dənə qızıl dişi, zərgər dükkanı, daha hamısı hürmət edirlər. Kuzlar yoktu axı o Allah yolunda. Ben geldim, çektiler yukarı başa.
Mən Mərşiyəddim. Əfratların da muğam üstə deyirəm. Bir nəfərdir ki, oğlum Tələt Həzbəbanı tanıyırsan, dedim, yox. Doğrudan tanımırdım. Çünki o vaxtlar dedi ki, Həzbəbanı. Görüşdük, mehriban oldum, mən bir iki damını əfrad verdim. Mərsi əfradı. Sonra Həzbəbanı ilə çox bək dost olduq rəhmətli ilə. Təzə magnetofon çıxmışdı, Dinəy Pürtiri, Dinəy Pürfət. Mən də almışam bir-bir, Əlbaba bir də onlardan qalıb, Allah canını sağ eləsin. Çoxları dünyasını dəyişib. Bəhram, Tələt, çoxları Həzbəba, Yağub 54-cü ildə Dinəy Pürfət 50 il bundan qabaq, mən onu düzdür bir ay yarım əziyyət çəkdim, audiya düzəltdirmişəm. Gətirdim, gəldim Filarmoniyanın Vahid evində, qoydum, bir 20 sənətkar oturdu, dedim qulaq asın. Oxumağa qulaq asın. Həzbəba bir dənə zabit səyə oxuyub orada. Bunlar hamısı məhətəl qaldılar. Həzbəba zülfü məktəbidir. Universiteti min adam qutarır, nə olsun, oyla dövür. Sən oradan bir şey bəhrələnə bilirsən, özün üçün bir şey qabıya bilirsən, Həzbəba usta dövürdü, usta adı Əzəmdir. Usta nədir? Məndən çox Həzbəba ilə bir yerdə ola olmayıb. Mən hər gün sübh namazında Fatihə verim. Həzbəba necə oxuyandı? Bar Pərvədiyara. Qəzəl deyirsən yerində. Əla qəzəllər yazırdı. İndi Vasara xanım dedi, mən onun tələbəsiyəm. Mən necə deməyim ki, mən onun tələbəsiyəm? Həzbəbanın çoxları tələbəsidir. Mən Allahdan arz eləyirəm. Allah Taala hamımızın canını sağ eləsin. Kimlər nə öyrənsə sənətdə, o özü üçündür. Mən həmişə də deyirəm, mən tələbələrim də olub, nə istəyirsiniz, mən verirəm sizə. Paxıllıq yoxdur, öyrənir, zafiz. Nə istəyirsiniz? Ancaq bu yol ki var, bu yol. Bunu hər adam oxuya bilməz. Hər adamın hünəri dör bu yolu oxumağa. Allah Həzbəbanı rəhmət eləsin. Dünya nə qədər muğam var, laf invalid fitora qrupa da olsa, muğamat olacaq. Ancaq Həzbəba da var. Allah onu rəhmət eləsin. Çıxış edir xalq arasında Mələk xanım Əyyubova. Müşahidə edirlər. Tarzdan əməkdar artist Möhlət Müslümov və Respublika əməkdar artisti Fəxrəddin Dadaşov. Thank you.
gələn dəhridə bir arusun. Ey cavallar, sizi tari, sizə canım qurban. Ey cavallar, sizi tari, sizə canım qurban. Qoymayın, siz bu muğamatımızı tar olsun. Her anı, her anı, her ne gelir, aklına ipay eyleyir. Musiqini zay eylesey, bizler üçün ar olsun ayda. Day da day money. Yaraman aman, ey aman aman ya. Yaraman aman, ey aman aman. Yar yaraman, yar yaraman ya. Çok sağ olun, çok sağ olun.
Çok sağ olun. İndi ise sözü verir danışmak için bayağıdan o bir müşayet edeyim, hem de söz isteyeyim. Medeniyet ve İncesanet Üniversitesi'nin Musiki Fakültesi'nin dekanı görkemli tarzanımız Vamik Mehmet Aliyev. Buyursun. Ben gözümü açandan Hacı Baba Hüseyin'i eşitmişim. Hemşe de ona kulak açmışım. Çünkü bizim evdeki muğamı çok büyük hürmet olup rahmetli atam muğamı çok sevirdi. Ona göre muğamat konserti olanda bizi çağırar, gelin kulak açın. Hacı Baba müəllim bayağı sohbet oldu, çok xeyrxah bir insan idi. O ilk defa beni bizim mərhum tarzan Əhməd Başkanov'un evine apardı. Təxmini bir 35 il bundan qabaq. Ona göre ki, mən Əhməd Başkanov'un karşısında tar çaldım. O beni beğendi ve Asif Zeynallı adına Bakı Musiki Teknikumuna götürdü. Sözüm onda yok. Mən 4 il Hacı Baba'nın sinifində konsert mesle işlemişim. Özellikle ki pulsuz, təmennasız, həm tələb idim, həm də onu həftədə 2 dəfə müşahidə edirdim. Mən ondan çox şey öyrənmişəm. Demək olar ki, müəyyən diringələr, rənglər, təsniflər, özü də mənə çox, böyük hörmət edirdi. Bilirdi ki, mən elə şeylərin həvəskarıyam. Ona görə o məni həmişə, mənə bunları adam var mesela demirdi ama Hacı Baba müəllim həmişə mənə tövsiyə edirdi deyirdi. Allah Hacı Baba müəllimə rəhmət eləsin, onun ruhu şad olsun. Sağ olun. İndi isə hörmətli tamaşaçılar çıxış edir. Respublikanın xalq artisti, Azərbaycan Televiziya və Radio Verilişləri Şirkətinin solisti Məmməd Bağır Bağırzadə. Müşahid edirlər tarda Respublika Əməkdar Artisti Firuz Əliyev, kamançada Mirnazım Əsədullayev. Mən rəhmətli Hacı Baba müəllimi lap uşaq vaxtdan tanıyıram. Lap uşaq vaxtdan, yəni o vaxtlar o bizim kəndə toylara gələndə ilk dəfə mənə o qulaq asanda, onda mən Hacı Baba müəllimi tanımırdım düzü deyim. Sonra adam mənlə maraqlanırdı. Vaxt oldu ki, mən Asif Zeynallı adına musiqi məktəbinə daxil olanda o biraz dedi ki, əvvəlcə onun sinifinə düşmüşdüm. Dedim ki, mən Hacı Baba müəllimdən Humayun ansamblında da bir yerdə işləyirəm. Amma istəyirəm ki, onun sinifində olun. Dedi, nə olar, hələ qastır oldu da öyrənərsən ondan, sağlıq olsun. Allah onu rəhmət eləsin. Keçəyən hər gecənin zövqü səfası yaxşıdır Şən keçən hər gecənin zövqü səfası yaxşıdır Qeybətim pünhan edən nəğmə sədası yaxşıdır Sakit ol bir an əzizim başlanır şuurinə Çünki şuurin hər sözü hər bir nəbası yaxşıdır Ya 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 Sən keçəyən hər gecənin zövqü səfası yaxşıdır Qeybəti pünhan edən nəğmə sədası yaxşıdır
sakit ol bir an azizim, başlanır şuurine bak. Çünkü şuurin her sözü, her bir nevası yaraşı dünyayar. Eşkide yar, eşkiden bimar olan şahsa elac olmaz yakin. Bir kaman bir tar ile ve canan devası yaxşı dünya ve o zaman ey. Aynen de vecde gelen mi eyyip bir seda tar olmasa dünya. Kanen de vecde gelen bir gür seda tar olmasa, tar çalan meyleylese, tar çalan meyleylese, zabul secası yaşıdır, ayman, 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 ayman. Şah edepsizlik eder ya bir bezmiden öksan olar. Şah edepsizlik eder bir bezmiden öksan olar. Şüphesiz ol şahiden akıl gedası yaşıdır. Bir vefa bir vefa dostum eğer yüz bin ola bir hudedir. Tutkinen dost ol kesi, ekli zekası yaşıdır. Beslese hürmet eğer, her kimse ki kanın değer. Hacı bilsin ki bir onun ekli zekası yaşıdır. Üçün söz Hazbaba müəllimin qardaşı oğlu, görkəmli qarmon ustası Hüseyin Həsənova verilir. Mənim bu sənətdə olan hardasa bir müəyyən qədər bir nailiyyətim olubsa, onun çox böyük rolu olub, nə barədə? Onun hələ aurasında, onun əhatəsində olmaq özü hələ böyük şeydir. Bu bir. İkincisi də ki, bəzilər bilir ki, mən samouçka olmuşam, uşaqlıqda özüm öyrənmişəm. Biraz atam ağzı ilə belə ifa eləyərdi, mən çalardım. Elə vaxtda atam yoxdur, mən evdə məşq eləyirəm. Bir gördüm, uzaqdan bir dənə ses gəldi. Ana, Sübala, mən Sübala deyidilər, Sara xanım yəqin ki, bunu təsdiq eləyər. Sübala, o yerini düz çalmadın, orada bir darta-darta çalmadın. Dəy, dəray, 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 belə bir şeylər. Neysə, onu da qoyaq bir qırağa. Möhkəm zəhmi, nə qədər zəhmi vardısa, o qədər də qəlbi kövrək adamıdır. İndi mən üzr istəyirəm ki, indi əmim olduğuna görə tərifləməyə nöqtəyi nəzərdən demirəm. Yəni onun haqqında kimin nə xatirəsi varsa danışsa, xoş olar bizim üçün. Çox sağ olun diqqətinizə görə, təşəkkür edirəm sizə. Çox sağ olun, Hacıbaba müəllimin nəslindən belə görkəmli musiqilər çıxıb və onun övlad kimi tərbiyə etdiyi Sədaqət xanım, Çingiz, onlar da buradadır, onlara da necə deyirlər. Canla can sağ ol versin. İndi isə sözü vermək istəyirəm bugünkü tədbirimizin təşkilatçısı, bizim tanınmış musiqimiz Yaqub Cavadova. Buyursun. Çox sağ olun ki, gəlib hamınız bu böyük məclisdə iştirak elədiniz. Mən də özümə bir şərəf duyuram. Hacı müəllim, çox sağ olun. Bizə göstərdiyi dəstəklərə görə ASTV Dövlət Televiziyasına təşəkkür edirik, Mədəniyyət Nazirliyinə təşəkkür edirik. Bütün qonaqlarımıza təşəkkür edirik, gəlib iştirak elədilər. Bu bir günün ya bir ay məhsuludur. Hacı baba bizim də qəlbimizdə muğamı başa düşəndən yer eləyib.
Bizim burada Diller Üniversitesi'nin müəllimləri iştirak edir. Zilla müəllim, Ələdi müəllim, Ərkan müəllim, Amil müəllim, Elxan Şirinov. Bilsinlər ki, yəni bir şey açmaq çirkin çıxmasın. Allah rəhmət eləsin Hacı Baba müəllim yoldaşına da. Biz Elxanla həmişə Xarici Diller Üniversitesi'ndən ən aşağısı qurban payı onun evinə gedib hər il. Hər il. Üniversitesi'ndən Elxanla biz onu aparmışıq. Yəni bu bir günün ya bir ayın məhsulu deyil. Çox sağ olun. Minnətdarım hamınıza. Çox sağ olun. Çox sağ ol Yaqub. Yaqub gözəl mahnılarda yazır, həm bəstəkar da, həm musiqiçidir. Sağ olsun ki, bizim bu böyük xanəndəmizə belə qayğı göstərir. Burada Hacı Baba müəllimin bir tələbəsi qaldı. Mən, yəni bir səfərdə oturub tələbəsi çox. Amma birbaşa bayaq qeyd elədim ki, Vasim müəllim, o Şuri Sultan Qəribovu xahiş edirəm, səhniyə çağıraq. Elə bir Hacı Baba müəllimin ruhu da şad olar. Sultan müəllim, bu səhniyə xahiş edirəm. Thank you.
aşığım sözlerine, vuruldum sözlerine. Aşığım sözlerine, vuruldum sözlerine. Özüm sözüne kurban, gözlerim gözlerine. Edalı yar, miskinli yar, onu bırak bana gel oğlum yar. İki sevda çekenlerin sevdası var aman. İki sevda çekenlerin sevdası var ya. Dereye bak dereye, niçin baktım dereye? Dereye bak dereye, niçin baktım dereye? Babamın parası yok, beni evlendirmeye. Edalı yar, miskinli yar, onu bırak bana gel oğlum yar. İki sevda çekenlerin sevdası var aman. İki sevda çekenlerin sevdası var. İki sevda çekenlerin sevdası var aman. İki sevda çekenlerin yadımızda çapılar monide 70 illiğinde de rahmetli özü bunu nece şövkle okudu ve bu alkışlar yine de burada onun 85 illiğinde de devam eledi. Bu da Hazbaba müəllimin repertuarı sanki Hazbaba müəllim bu dəqiqə gözümüzün qabağında canlandı. Allah rəhmət eləsin, səsi də tembiri də Sultan müəllim eyni ilə onu necə deyərlər məktəbinin birbaşa davamçısıdır və ona görə də mən gördüm ki salondadır, istədim ki bayağı da möhlət müəllim də mənə deyir, Məmməd Bağır da deyir. Hamısı deyir ki, bəs Sultan müəllim gələk oxusun. Çox gözəl, indi isə sözü ailəsi adına danışmaq üçün bizim görkəmli xanəndəmiz Respublika Xalq Artisti Sara xanım Qədimovaya verilir. Bir gün mən Həc Baba Hüseynovun ailəsi adından bura gələn bizim əziz qonaqlarımızın belə gözəl dəqiqələri bizimlə keçirdiyimizə görə hamınızı təşəkkür edirəm. Bir balaca istəyirəm Həc Babanın tərcümə halından bizim ailəyə daxil olandan sonra qohumluğumuzdan danışım. 1943-cü ildə o mənim məndən kiçik bacım Məhbara xanımla evləndilər. Düz 50 il bunlar ömür sürdülər. 93-də deməli 43-də evləndilər, 93-də Həc Baba vəfat etdi. Bacım isə 5 il ondan sonra vəfat etdi. Həc Baba haqqında ailədə çox mülayim, ürəyi yumuşaq. Mən də özüm biraz qəzəllərə, yaxşı qəzələ, ağlıda olan müğənniyəm. Elə ki, rast gəlirdi, 2 gündən bir, 3 gündən bir görüşürdük. Ailəli cihamız bir yerdə olurduq. Deyirdi, Sara xanım, təzə bir şey var. Deyirdim, var Həci, sənə gözləyirəm. Xoşuna gəlsin, gəlir mən də oxuyum o qəzəli. Mən bəzi oxuyanlərdə elə bir xasiyyət var ki, o məndə də var. Qəzəl xoşuma gəlmədi, mahnı xoşuma gəlmədi. Qətiyyən yaxına qoyan deyirik. Bu... Biz mənim bacımla evlənəndə toker işləyirdi. Fağır oğlan idi, belə təmiz adam idi. Sonra tədricən biz bildik ki, bacım dedi ki, bilirsən Sara, Həcinin səsi var idi. Dedim, doğrudan deyirsən, dedi, valla, dedim, bir oxutura oxuyar, dedi, hər şey indi gələcək işlər, oxuyar, baxarsan. Həci gəldi işdən, çörəyimizi yedi, bir söhbət, o yan, bu yan. Dedim, Həci,
Bəs eşitmişəm, sənin səsin var. Bizim üçün hoş oxumursan. Bunu kim dedi sənə? Belə hələ dedim, yox, sən Allah. Sən Allah, verirəm sənə Allaha. Biraz oxu günəndə. Bilim vardı, yoxsa yoxdur. Hə, də sözümü yerə salmadı, qəlbə toxunanda döyürdü. Bu, başladı oxumağa. Oxuyanda gördüm ki, mənim müəllimim olub Zülfü bəy, Allah ona rəhmət eləsin. Əbir okulunda mənim ilk müəllimim Muğam dərsdən, mən Zülfüdən dərs almışam. Gördüm, düz Zülfünün yolu ilə oxuyur. Neysə, oxumağı məni aldı, belə uşu gördüm ki, gözəl oxuyur, dedi. Bəli, gəldim, o zaman televizor yoxdur, radionun musiqi şöbəsinin rəhbəri Cahangir Cahangirov idi. Cahangirə dedim, ay Cahangir, bir nəfər var, valla mən deyim sənə, bacımı yollaşıdı, reyvə gələr ki, tərifləyirəm, özüm bax ki nə. O da çox kafrizin idi, Cahangir. Əgər qəbul eləməsə, istəyir kim deyə, ay zəng yoluna, bizə bir həcrin özünü də xasiyyəti ağır idi. Qərəz vaxt təyin elədik, gətirdik, gəldik həcrini. Bu, oxudu. Tar kamança özləri gətirmişdilər, oxudu. Bu, Cahangirin də xoşuna gəldi. Bunu başladılar da mahnıları oxumağa, konsertlərə dəvət eləməyə. Ta 56-cı iləcə. 56-da dedilər ki, Həci Qarabuğday oğlandı. Səhərə rəngi düşmüş televizorə. Bahananı bunu götürdülər. Qərəsinə başınızı ağradım. Yavaş-yavaş Həcini dəvət etdilər. Başladı muğamlar. Başladı təsniflər və eşitmişsiniz, mən təkrar eləmək istəmirəm. Həci baba, Bəhrəm olmasaydı, bir gün bəlkə də Sarı xanım nə Şurdəsiyah olardı, nə Mahur Hindi olardı, nə Bayat Şirazi olardı, nə Xarır Seyyah. Onların çox dəyəm. Onların zəhməti olubdur. Bizim bu kaman çəçəlamımız, biz buna deyirdik ki, Həcinin oğludur. O qədər Həciyə bunun belə bütün fikri, bütün qaydına qalmaq, bir kamançı çalan kimi Ağasərim olub, bir də Mirnazım olub. Da uğursular rəhmətə gediblər. Allah bunlara da can sağlığı versin. Həmişə belə gözəl məclislərdə iştirak edir. Çox sağ olun. Zəhmət çəkin. Sağ olun. Çox sağ olun, Tanrı xanım. Təşəkkür edirik. Həc Baba Hüseynov Azərbaycan ifaçılıq tarixində adı həkk olunmuş böyük xanəndəmizdir. Sağlığında məktəb yaradıb. Həc Baba sənəti həmişə yaşayacaq. Nə qədər Azərbaycan xalqı var, Həc Baba Hüseynovun adı yaşayacaq. Gələcəkdə onun ifaçından bəhrələnəcəklər. Uzun illər keçdikcə Həc Baba Hüseynovun sənəti nəsildən nəsilə, əsrdən əsrə keçəcək. O bizim böyük xanəndəmizdir, həm qəzəl xanımız, həm şairimiz, həm muğam bilicimiz, həm ustadı əzəm Hacı Tələtdimişə. Allah onu rəhmət eləsin. O gün olsun onun 90 illiyində, 100 illiyində görəşək. Hamıza təşəkkür edirik. Sağ olun, var olun. Oh,
çeken yarık arayan hal tutuyum. Yağır yanımda dur ama koymaz. Yağır yanımda dur ama koymaz ki vüsalından onun çam tutuyum. Menden ahu kimi ürkür ne yediğim. Menden ahu kimi ürkür ne yedim. Men bu ahunu ne ceram tutum ey cavanlar. Kocalık vakti gelir. Ne gülüm dahi ne bayram tutum ey aman ya cavan. Senin yarım eğer menneviyen. Değilsen bak haber ey nazenin yarım eğer menneviyen. Nedendir bes verir her bir serim oyun haber mennen. Mehabbet meclisin gel. Mehabbet meclisin gel kış gününde eyliyek gülşen. Gülü gül konsa senden. Ah için badi seher menden. Ay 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 ay. Tabibim gam beslerinde tabibim gam beslerinde gel derdime müdeva kıl. Deva inna bilep senden. Kaza hun cigermenden. Baş istersen bu baş. Baş istersen bu baş gel al bu emri hayır sal başta yan. Görüm baş yetse ahir el çeker bu derdi sermenden. Gel al ver eyliye. Gel al ver eyliye ya inki menzurun ticaret dünyadır. Mükerrer bu sesenden nevdi can bir müxtesar menden. Reşadet harca vermektir hayalında. Reşadet harca vermektir hayalın. Gel edek de bana. Veli senden ok atmak sineni etmek süper mevennen. Hayalim var açam canan ile serraf dükkanın. Hayalim var açam canan ile serraf dükkanın. Gümüş tek ak cemal ondan. Kızıl tek rengi zerme benden. Aman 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 aman. Yar aman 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 aman. Dara
deyilim da yoktur könül arama. Sen ki tabibi değil bilmecin aşkın yaramı durma. Sen aralısın durma, etmem buralarda durma. Kederi şarapım yarım gel sana durma. Kestim yeyen yok, Allah derdimi bilen yok. Yarım benden var, gözün aydın değil, yok durma. Sen haralısan sorma, ben buralarda durma. Kederi sen aklım, yarın gelsin, gel durma. Kederi sen aklım, yarın gelsin, gel durma. Kestim nar kimi, dinledim bar kimi. Gördüm yarın ellerin, gece yağmış kar kimi durma. Sen haralısan durma, ben buralarda durma. Gedelim sen aslan, yarın gelsin de durma. Gedelim.